Əvvəlcə falçı kimi Azərbaycan gündəminə girən Bayram Murlu hazırda Instagram fenomeninə çevrilib. Ölkə TV bizim media istinadən xəbər verir ki, adı çəkilən sosial şəbəkədə 401 min izləyicisi olan Bayram saçlarını uzadıb və sarı rəngə boyayıb. Yeri gəlmişkən onun nə ilə məşğul olduğu barədə necə dolandığı haqqında söz-söhbət çoxdur. Murlunun himayədarları arasında isə bəzi oligark, milyonçuların adı hallanır. Acınoranın səhhətində problemlər yaranıb. Ülke TV xəbər verir ki, bu barədə Lentaza Hacı Nuranın köməkçisi məlumat verib. O qeyd edib ki, Hacı Nuran səhhətində yaranmış olan problemlərlə əlaqədar 3 gündür ölkəni tərk edib. Hacı Nuran hazırda Türkiyədədir. O ilk olaraq Türkiyədə, daha sonra isə Almaniyada həkim müayinəsindən keçəcək. Əlavə məlumat veriləcək.